بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على سيدنا نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. Birincisi, əziz və dəyərli qardaşlarım, dəyərli müsəlmanlar, ilk öncə özümə, sonrasın hər birinizə uca olabilirik, ona Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsib edirəm. Həqiqətən də Allah Taala mübarək kitabında buyurur ki, sizin ən hörmətiniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır. Rəbbimizdən qorxmaq, Allah Taalanın üzərimizə olan əmrlərini yerinə yetirmək, nəyə ki bizlərə qadağan edibsə, nədən ki uzaqlaşmağı əmr edibsə, o şeylərdən çəkinməklə bu sifəti qazanmaq olar. Və bilin ki, cənnəti qazanmaq üçün ən başlıca səbəb hər bir qulun o təqva sifətini qazanmasıdır, yəni Allahdan qorxmasıdır. İstər təklikdə, istər cəmaat içərisində, istər yaşadığın yerdə, istər kənarda, fərq etməz. Harada olursansa ol, insan daima Rəbbini düşünməlidir. Bilməlidir ki, Allah Taala sənin üzərində elə bir mələklər təyin edib ki, onlar daima səninlədirlər. İnsanlardan gizlənsən də, dostlarından, qohumlarından, tanışlarından qaçıb gizlənsə də, bilginlə ki, o mələklər səninlədir və sənin etdiyin bütün əməlləri də yazırlar və qeyd edirlər. Və qiyamət günü onlar hər birisi qoyulacaq sənin qarşıva. Ona görə də insan raqib olan Allah Taalanın nəzarəti altında olduğunu bir an belə xatırından çıxarmamalıdır. Ya Hayyu, Ya Qayyum, bi rahmetika astaghis. Ey Hay və Qayyum olan Rəbbim, məni bir an belə, yəni bir göz qırpımı yedir orada, bir göz qırpımı belə öz ixtiyarıma buraxma. Təsəvvür edirsən, nə deməkdir? İnsan bir an belə öz ixtiyarına bıraxsa, məhv olar. Allahın qoruması olmasa, insan məhv olacaq. O, agnostik, diagnostiklərin gündə qalacaq. Çünki onlar Allahdan uzaqdırlar deyənə, Allahın qoruması da yoxdur onlar üçün. Ona görə də bugündədirlər. İnsan nə qədər Rəbbi ilədirlər və Rəbbinin onu qoruduğunu, onu düşündüyünü, yəni Allah Taalanın ondan xəbərdar olduğunu bilirsə, insan həmişə Allahdan çəkinəcək, Allahın qadağalarını eləyəcək, günahlardan, haramlardan uzaqlaşmağa çalışacaq. İnsan ki, Rəbbini unudursa, Rəbbini tanımırsa, insan bədbəxt insan, həm bu dünyada, həm də axirətdə. Və əlhamdülillah ki, bu günləri bazar günüdür, hər bazar bizdə canlı yayınlarımız olur. Deməli, dəstərimiz bu İlahiyyət Məcidi tərəfdə olan Qarabağ kafesində keçirilir. Allah Taala yəni bu məclisin təşkil olunmasına səbəb olan qardaşlarımıza bərəkət versin, mallarına, mülklərinə. Yəni belə dəstərin təşkil olunması mütləqdir, önəmlidir. Ki insanlar ən azından Allahın kəlamını, Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin sözlərini eşidirlər. Bugünləri mövzumuz deməli salih, xeyirli ölümün əlamətləri barəsində olacaq. İnsan öldüyü zaman o əlamətlər ki, hansı ki baş verir, o əlamətlərlə insanın xeyirli ölümünün xeyirli ölümlə öldüyünü deyiblər alimlər. İbn Qeym Rahiməhullah bilirsiniz ki, İbn Teymiyyə Şeyxülislamın tələbəsi olub. Şeyxülislamın tələbəsi olmaqla bərabər İbn Qeym Rahiməhullah qəlblərin dərdini bilən, qəlblərin dərmanını bilən, yəni qəlb barəsində o qədər gözəl kitabları var ki, İbn Qeym Rahiməhullahın. İnsanlar oxuyanda o kitabları dəhşətə gəlirsən ki, yəni insan bu fəhmə, bu biliyə, bu savada hardan malikdir. Ona görə də bugün baxırsan ki, bütün zəlalət və firqələri, hamısı Şeyxülislam İbn Teymiyyə, İbn Qeymdən danışırlar. Yəni, onun pisləsələr də, ondan xoşları gəlməsə, lakin elmlərdən, zəkalarına deyiblə söz ola bilməz onlara. Lakin biz bilirik ki, onlar insanlara Allahın kəlamını və Peyğəmbər sallallahu əleyhi və səlləmin yolundan başqa heç bir şey göstərməyiblər, öyrətməyiblər. Və İbn Qeym Rahiməhullah xeyirli ölümün əlamətləri barəsində çox danışıb. Və deyib ki, salih insanlar, o insanlar ki, Allahını tanıyıblar, onun Peyğəmbərini, onun kitabını oxuyublar. Yəni, o insanlardan pis ölümlə nəticələn, yəni sonunun pis qutarması yəni, müşahidə olunmayıb.
Yəni müşahidə olunmuyor ki, belə bir insanlar sonluqları pis bitir. Sonluğu pis bitən insanlar əsasən günahkarlar, fasiqlər, yəni fuhuş işlərdə daima davam edən, günah hamı edir. Sən də mən də edirəm günah. Lakin bir var ki, sən o günahların üzərində daimisən. İnsan daima zinakardır. İnsan daima içki içəndir. Deyirsən də, başa sarırsan da xeyir yoxdur. Nəmmamdır, qeybət eləyəndir və s. Belə insanlardan görünüb ki, onlar ölüm anında Lə iləhə illallah kəlməsini deyə bilməyiblər, tələffüz edə bilməyiblər. O dırnaqarası ilahiyyatçı, dinsiz şunas deyir ki, nə var deyir orada qəbirdə o sözləri deməyə? Rəbbin kimdir? Peyğəmbərin nədir? Dinin nədir? Nə var deyir onu cavab verməyədir? Asandır. Yəni, burada deyir, nə var ki? Allahu Akbar. Ona görə də Lə iləhə illallah kəlməsini demək belə, bu Allahdan olan bir lütfdür insana ki, Allah taala Sənə nəsib etsə, deyəcəksən o kəlməni. Lə iləhə illallah, hamı deyir, burada nə var ki? Lə iləhə illallah, nə yüngül kəlmə? Yüngül kəlmə deyil. Ən ağır kəlmədir, hansı ki, Allah Rasulü buyurur ki, 7 qat göy, 7 qat geri tərəzinin bir gözünə qoysan, Lə iləhə illallahı digər gözə qoysan, Lə iləhə illallah kəlməsi ağır gələcək. Lə iləhə illallah kəlməsi ağır gələcək. Ona görə bu kəlməni tələffüz etmək ölüm anında Allah Rasulü bizlərə tövsiyəsi olub. Ki, insan ölüm anında Lə iləhə illallahı təlqin olunsun ona. Ölüm anında insanın yanında xeyirli, salih söhbətlər etmək lazımdır. Və o ölümün əlamətləri var, hansı ki, İbn Qeym Rahiməhullah qeyd edib onları. Ki, bu cürdən, yəni sonluqla bitən insanlar umulur ki, onların həyatı xeyirli, yəni sonluqları xeyir üzərində bitib. Və deyir ki, insan ilk öncə Ölümə, insana, yəni ölümü xatırlamağa yardımcı olan şeylərdən istifadə etməlidir. Yəni, insana ölümü xatırlayan, ölümü yada salan o ateistlər, deistlər qulaq asanda onlar deyirlər ki, bunlar nə oldu elə hər dəfə ölümdən danışırlar. Ölümdən danışır, çünki öləcəksən. Bu dünyanı əbədi tutub getməyəcəksən ki. Hamı bilir ki, öləcək. Ona görə də ölümü xatırlayan Məsələlər var ki, insan onları daima yad eləməlidir. Niyə görə ölümü xatırlayan məsələləri yad etməlisən? Çünki səni dünyadan ayırsın. Bir anlıq sənə başva qapbaz deyilsin, ayılasan ki, Allah haqqı mən də öləcəm. Nə qədər bu fuhuş işlərin, günahların içərisində batıb gedəcəm? Nə qədər azğınlıq içərisində olacaq? Və o xatırlayan əməllərdən ən birincisi insanın Qəbirsanlıq ziyarətləri etməsidir, qəbir ziyarəti. İstər yaxınları olsun, istər başqaları olsun. Allah Rasulü bizlərə tövsiyə edib ki, qəbirləri ziyarət edin. Ölümü xatırlasın sizə, ölümü yada salsın. İnsan arada o gedib qəbirsanlığı ziyarət edib, öz yaxınları üçün dua etməli və oturub düşünməlidir orada. O, bizdə misal, papağı qoy qabağa fikirlər, papağı qoyub qabağa fikirləşməlisən ki, yəni bu insan... Həyatda idi. Bu insan gəzirdi, yiyirdi, içirdi, geyinirdi, yatırdı, dururdu, ayaq yoluna çıxırdı, bizimlə idi. Lakin bugün yoxdur. Bugünlər o qəbirdədir, o sorğu sualdadır. O istinin, o yağışın, o qarın, o boranın altındadır. Mömin budur. Oturur, düşünür, fikirləşir. Mən isə həyatdayam. Allah Taala hələ məni canımı almayıb. O mələklər gəlib mənim canımı almayıb. Mən həyatdayam. Və mən salih əməllərimi, xeyirli işlərimi çoxaltmalıyam. Allaha yaxınlığımı artırmalıyam. Rəbbimin məni qorumasını istəməliyəm. Çünki mən də gedəcəm o qəbrə, aparıb qoyacaqlar məni ora. Və orada o mələklər gəlib mənə sual verəcəklər. Rəbbin kimdir? Sən əgər bu dünyada Rəbbini tanımamsansa, ona ibadət etməmsənsə, onun əmrlərini yerinə yetirməmsənsə, vay sənin halına. Vay, sənin halına, mızıldana-mızıldana qalacaqsan orada. Dinin nədir, Peyğəmbərin kimdir, bunlar mı soruşulacaq səndən? Ona görə insan ölümü sənə xatırlayan, yada salan məsələləri daimanı etməlidir, xatırlamalıdır, yadına salmalıdır. Və sonra deyir ki, insana ölümü, yəni xeyirli ölümün əlamətlərindən, yəni ölümü insana xatırlayan, insan
Allah barəsində son anında belə hüsnü zənnində olmalıdır. Yəni hüsnü zənnində xeyirli zənnində olmalısan. Müslüman da xəstələnir. Kafir də xəstələnir. Allahını tanıyan da xəstələnir, tanımayan da xəstələnir. Lakin Allahını tanıyan üçün göndərilən xəstəlik Allah tərəfindən onun günahları üçün kəffarədir. Çünki mömin bilir ki, Allah Rasulü sallallahu aleyhi ve sellem xəbər verib ki, bir müsəlmanın başına xəstəlik, imtihan, sınaq, hətta Allah Rasulü bütün bunları qəm, kədər, qüssə, başına nə gəlsə, ən axırıncı deyir ki, hətta ayağına batan bir dənə tikan. Onun üçün nədir? Günahları üçün kəffarədir. Allah təala onu təmizləyir. Sanki payız ayında yarpaqlarını tökən ağac kimi. Təmizləyir onu Allah təala. Bu müsəlman bunu bilir, mömin, amma bunu ateist, agnostik, diagnostik bilmir, axı diagnostik sözü yoxdur, bunu mən özüm deyirəm, məzələyərəm onlarla. Çünki onlar Allah təalanın buyurduğu kimi heyvandan aşağı olan kimsələrdir. Qulaqları var, eşitməzdir. Gözləri var, görməzlər, qəlbləri var, duymazlar. Onlar heyvan kimi, Allah təala deyir, heyvandan da aşağıdırlar. Rəbbini tanımayan insan budur. Allahının qarşısında əyilməyən, ona boyun əyməyən insan budur. Ona görə də insan ölüm anında olduğu zaman Allah barəsində hüsnü zənnində olmalıdır. Allah Rasulü sallallahu aleyhi ve sellemdən gözəl bir hədis var burada. Deyir ki, heç biriniz Allah barəsində gözəl zənn etmədən etmədiyi halda deyir, nə etməsin, ölməsin. Yəni, bu nə deməkdir? İnsanın başına xəstəlik gəlir, düzdür. Həkimlər deyirlər ki, öləcəksən, vəsə. Cahil nə inir? Şübhən qaldırır. Allahdan qeyri yerlər nə varsa hamısını qurban kesir. Amma Allaha kesmir. Amma mömin nə edir? Elhamdülillah. Allah subhanahu görür necə gözəl. Deyir ki, möminin bu halda qarşılaması necədir? Cahildən fərqli olaraq. Allah Rasulu buyurur ki, başına bir xeyir gələndə Allaha şükür edir, çətinlik gələndə səbr edir. Hər ikisindən mükafat qazanır. Digəri isə deyinir, şikayətlənir, övladlarım qaldı, necə olacaq, filan şey nətər olacaq, ticarətim yarımçıq qalacaq. Mömin isə deyir ki, xeyir Allahın seçimindədir. Xeyir Allahın seçimindədir. Yəni, Allah Taala mənim üçün bunu təyin edib bu xəstəlik, deməli, bunda xeyir var. Ona görə də sən bunu, o xəstəlik anında olan insan, çətinlik anında olan insan, yəni burada təkcə xəstəlikdən gedmir, istənilən bir şey olar, ola bilə insan bankrot olsun. Sən onu xatırlamalısan bunu. Ki, sənin başına nə gəlibsə, Allahdandır, düzmürə, bu xəstəlik sənə Allah göndərir, onun şəfasını da verən sənə Allahdır və sən Allahın qulusan, sən Allahdan razı qal. Allah subhanahu taala bunu sənin üçün seçibsə, deməli bu xeyirdir. Sən etiraz etməklə Allahın bu qədərinə yazısına, oyla nəsə qazanacaqsan, yox, əksinə günah qazanacaqsan. Sən nə edəcəksən? Günah qazanacaqsan. Ona görə də insan Allahın seçiminə nə etməlidir? Razı qalmalıdır. Görün sonra nə deyir? Allahdan gələn hər bir şey gözəldir. Allah haqqıdır. Düzdür, bunu hər adam bacarmır. İman sahibi bunu bacar. Allahdan gələn hər bir şey gözəldir. Allahdan mənim başıma nə gəlirsə, nə verirsə Allah təala, Allah həmd olsun, gözəldir. Amma ateist, deist bu cür nə qarşılamır bu şeyləri? Çünki onun inanc yeri yoxdur. O havadadır, boşluqdadır. Sonra başqa bir rəvayətdə burada Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, mən qulumun qəlbində iki qorxu və iki əminliyi cəm etmərəm, deyir. Subhanallah. Allah təala buyurur. Peyğəmbər sallallahu aleyhi ve sellem qüdsi hədisdə Rəbbindən buyurur ki, mən bir qulumun qəlbində İki dənə qorxunu və iki dənə əminliyi bir yerdə cəm eləmərəm. Kim məndən qorxarsa, axirətdə onu əmin edərəm, deyir Allah Taala. Yəni, həm qorxmaq, həm qorxmamaq insanın qəlbində ola bilməz. Kim Allahdan qorxursa, Allah Taala axirətdə onu nə edəcək? Əmin edəcək. Kim də dünyada məndən, əmin o əzabından əmin olsa, axirətdə onu qorxuda buraxaraq. Yəni, sən bu dünyada Allahın əzabından əminsən, rahat günahlar edirsən, vecrə də deyil. Nə Allah deyirsən, nə sorğu-sual, nə qəbir əzabı. Rahat yaşayırsan. Onda Allah-u Teala səni nədir? O qiyamət günü nə edəcək? Qorxu içərisində olacaqsın.
Amma mümin bu dünyada qorxduğu üçün Allah səhəl oradan əmin edəcək. Mümin belədir. Mümin ibadət də eləyir, dualar da eləyir, zikirlər də eləyir, namaz da qılır, oruc da tutur, zəkat da verir, lakin qorxur. Lakin qorxur ki, birdən onun ibadətləri qəbul olunmaz. Birdən Allah təala onu bağışlamaz. Ona görə də Allah Rasulü sallallahu aleyhi ve sellem gündə nədir? 100 dəfə Allahdan bağışlama diləyərdi. Allah Rasulü 100 dəfə Allahdan bağışlama diləyərdi. Ona görə də insan daima Rəbbini ölüm anında, çətinlikdə daima gözəl nədir? Gözəl xatırlamalıdır. Gözəl zənd olmalıdır Rəbbi barəsində həmişə. Ki Allah Subhanahu taala da nə etsin, onu qorusun həmişə. Deməli, xeyirli ölümün əlamətlərindən birincisi qardaşlarım şəhadət kəlməsi ilə ölməkdir. Allah Subhanahu taala hər birimizə dünyada da və axirətdə də möhkəm bir kəlmə olan la ilahe illallah kəlməsi ilə sabit etsin. La ilahe illallah kəlməsi ilə dünyadan köçməkdir. Ona görə Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, hər kimin son sözü la ilahe illallah olarsa cənnətə girər. Lakin bu o demək deyil ki, insan bu dünyada kef damaq içərisində yaşadır və sonunda gəldi üçün la ilahe illallah deyə bilməyəcəksən. And ol Allaha ki, deyə bilməyəcəksən. Yalnız və yalnız Allahın razı qaldığı quluna Allah təala o kəlməni söyləməyi nədir nəsib edəcək. Sonra Təlhə ibn Ubeydullah deyir ki, Allah Rasuluna eşitdim ki, belədir. Həqiqətən də mən elə bir kəlmə bilirəm ki, hər hansısa bir qul ölərkən onu söyləyərsə, mütləqdir onun rəngi açılar, deyir. Və Allah onun sıxıntısını, məşəqqətini aparar. Orada olan başqa sahabələrdən biri dedi ki, mən bilirəm hansı kəlmədir. Lə iləh illallah kəlməsidir. Yəni, bu kəlmə ilə insana Allah təala nə edir? O ölüm anında belə onu rahatlayır. İnsan rahatlıq tapar. Vallahi ki, girin internetdə o ateistlərin, o deistlərin, o agnostikların həyatlarına baxın. Hansı ki, rəblərini tanımayıblar ölüm gəlib olaraq. Onlara Allah təala elə bir ölüb göndərib ki, bu aləmlərdə heç kəsə göndərilməyən bir ölüm göndərib onlara. Elə bir xəstəlik göndərilib ki, milyon alanda bir dəfə olur xəstəlik. O da gəlib onda olur. Və yaxud da Allah təala elə bir dəhşətli ölüm verib onlara. Ona görə də insan, yəni, insan sadəcə oturub düşünməlidir ki, yəni, nətər ola bilər, mən ateist olum. Nətər ola bilər, mən agnostik olum. Agnostik, yəni, təzə çıxıb, 19-cu əsrdə çıxan bir şeydir. Yəni, Allah təalanın varlığı ilə yoxluğu arasında qalan bir kimsəyə deyilir. Yəni, nə Allahın olduğunu inkar edir, nə də təsdiqləyir. Təsəvvür edirsiniz, nə deməkdir bu? Yəni, şeytan istədiyi kimi onlarla idarə edir, istədiyi oyunu verir onlara. Dünya İslam'a gəlir, təsəvvür edirsiniz, Avropa İslam'a gəlir. Professorlar, Oxford Universiteti, nə bilim, Harvard'ı qutaranlar İslam'a gəlirlər. Bizdə olan İslamdan çıxmaq istəyir. Deyir, yox, mənə deyir, Allahın varlığını sübut elə. Bir özünə oturub, bir güzgüdə baxmır, geçsin bir güzgünün qabağına otursun, bir baxsın özünə düşün ki, mən Allahın varlığını, əzəmətinə dəlil axtar. Bir özü bax, elə özün Allahın əzəmətinə, nişanəsinə sən dəlilsən də. Görsən Allah səhələ nədən yaradıb, spermadan, məlidən. Mikroskopun altında görsənmürdün, qardaş. Mikroskopun altında sən görsənmürdün. İndi Allah təala sənə boy, buxun, qol, qız, hər şey verib, gəlib çıxmısan, filan yaşa deyirsən ki, yox, mənə sübut eləyin də Allah var, yoxsa yox. Valla bədbəxtçilikdir. Yəni, belələri ilə heç oturub söhbət eləməyə dəyməz. Mən sənə, yəni sən nəyin peşindəsən, nəyə axtarırsan, nə sənə nə sübut edin mən. Sonra, qardaşlarım, o xeyirli ölümün əlamətlərindən, o da insanın ölüm anında alnının tərrəməsidir. Alın təri ilə ölmək. Bu əlamətlərdən xeyirli ölümün. Üstü deyim, bu dediklərim müsəlmanlara, möminlərə aiddir. Uğurslara aidiyyəti yoxdur. Allah Rasulü sallallahu aleyhi ve sellemlə belə bir hədis gəlir, deyir ki, Bureydə İbn Həsib deyir ki, Xorasanda olduğum vaxt xəstə olan bir qardaşımın ziyarətinə getdim, deyir. Xorasanda. Deyir ki, ölüm anında olduğunu deyir, gördüm. Alnı deyir, tərləməkdə idi.
Və dedim, mən dedim ki, Allahu Akbar, Allahu Akbar. Mən Peyğəmbər sallallahu aleyhi ve sellemin belə buyurduğunu eşitdim. Möminin ölümü alnının tərrəməsi ilə olar. Alnının tərrəməsi ilə. Bu xeyirli ölümün əlamətlərindəndir. İbn Qeym rahimahullah öz kitabında bunlar hamısını qeyd eləyib. Və ölüm haqqında, qardaşlarım, bu mördəşür yuyanlar var da, bilirsiniz, ölü yuyanlar. Onlar bu barədə çox şeylər bilirlər. Ölən isə və yaxud da qəbirsanlıqda işləyən adamlar var. Qəbirsanlıqda olan, qəbir qazanlar. Onlar belə şeylərin çox şahidləri olublar. Məsələn, ölü yuyanlar danışıblar ki, insan, salih insandırsa ölüm anında onun halı necə olur? Və yaxud da bizim Qarabağ döyüşlərində döyüşən və şəhid olan orada qardaşlarımız olub, hansı ki, onları yuyanlar olub. Bax, YouTube-da var onlar, görün nələr danışıblar. O ölənləri yuyanda. Onların hallarından necə Allah təala onları nurlandırıb. Yəni, deyir, bu nur başqasında görsənməyib də. O ölü yuyan deyir ki, mən gündə 10 adam yuyuram. Başqasında görməmişəm, deyil mi onu? Başqası qaralır. Soruşurlar ki, rüşvətxorun biri olub, zalimin biri olub. İnsanlara zülm edən biri olub. Qaralıb o, yuyur ya, qaralır o. Amma burusla yox. Hələ qalsın ki, şəhidlər, Allah yolunda döyüşənlər. Ona görə də şəriət onları yumamağı, kəfənləməməyi ilə olduğu paltarda da dəfn etməyi bizə əmr edib, tövsiyə edib. Yəni, görün necə uca bir məqamdır. Bunu ateist, bunu agnostik harada başa düşsün? Belə şeylə başa düşsün. Ya, mümkün deyil. Və mən də məcbur, sən də məcbur deyilsən, onu tutub inandırasan ki, sən mütləq inanmazsan Allah. İnanırsan, inanma, inanmırsan, inanma. Ləkum dinikum vəliyədən, sənin öz dinin var, mənim öz dinim. Sənki səndə, mənki məndə. Və salam. Sonra xeyirli ölümün əlamətlərindən cümə gecəsi və yaxud da cümə günü ölməkdir. Cümə bilirsiniz ki, müsəlmanın həftə içərisində ən xeyirli günlərdəndir. Adəm o vaxtı yaradılıb, tövbəsi o vaxtı qəbul olunub. Və cümə günü, qiyamətin qopma vaxtı da cümə gününədir. Səhv etməmsə, məğrib namazı yoxsa əsrə yaxın olacaq. Ona görə də hər cümə dir gəldiyi zaman heyvanlar qorxu içərisində olarlar. Allahu Akbar. Ki, birdən qiyamət qopar. Amma insan dünya aləm vecinə edir. Allah Rasulü sallallahu aleyhi ve sellem qasırğa gələndə, şiddətli küləyə o əsəndə qorxardı. Niyə görə qorxur? Çünki Allah Rasulü bilirdi ki, Allah Taala bu küləklər səbəbi ilə nə qədər qövmləri məhv edib. Qasırğalar səbəbi ilə. Nə qədər insanları öldürüb, canlarını alıb. Şəhərlər məhv olunub. 7 gün, 7 gecə Səmud qövmünə külək əstirib Allah Taala. Məhv edib Allah Taala onları. Onun görə Allah Rasulü bilirdi deyənə, onun görə qorxurdu. Necə ki, onun zövcələri xəbər verir. Və cümə günü və cümə gecəsi ölmək o xeyirli əlamətlərindəndir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, cümə günü və cümə gecəsi vəfat edən elə bir müsəlman yoxdur ki, Allah Taala onu qəbrin fitnəsindən nə etməsin? Qorumasın. Qəbrin fitnəsindən qorumasın. Qəbir fitnəsində hər bir kəs üçün var. Hər bir kəs o etapı nə edəcək, keçəcək, görəcək o şeyi. Sonra, qardaşlarım, xeyirli ölümün əlamətlərindən döyüş meydanında şəhid olmaqdır. Döyüş meydanında şəhid olmaq əzəmətli bir ölümdür. Allah Taala da Quran-ı Kərimdə peyğəmbərlər, siddiqlər və sonra şəhidlər deyir. Onlar necə gözəl, yoldaşdırlar, dostdurlar. Allah Taala onları bir yerdə zikr edir adlarını. Peyğəmbərlər, siddiqlər və şəhidlər. Şəhidlik yüksək bir dərəcədir, hansı ki, onu Allah Taala istədiyi quluna bəxş edir. Və Allah həmd olsun ki, hər bir müsəlmanın içində Allah yolunda ölmək olmalıdır. Allah yolunda şəhid olmaq istəyi, arzusu olmalıdır Allahdan. Bunu Peyğəmbər sallallahu aleyhi ve sellem bizə tövsiyə edib. Ki, hər bir müsəlman içində Allah üçün vuruşub, döyüşüb ölməyi arzulamalıdır. İstəyir Allah nəsib otursun ona, istəyir nəsib etməsin ona. O qədər sahabələr olub ki, onlar döyüşlərdən də keçiblər, lakin şəhid olmayıblar. Allah təala onlara nəsib etməyib bunu. Xalid ibn Valid qocalır, öz yatağında ölür.
Və hətta heyfislənirdi ki, subhanallah, mən bu qədər döyüşlərdə olmuşam, bədənimdə yaraların əlindən yer yoxdur. Amma mən yatağımda ölürəm. Şəhid deyiləm. Orada olanlar, Xalid ibn Vəlidə elə bir söz deyir ki, doğrudan da o kəlmələr, qardaşlarım, yəni, qızıl hərflərlə yazılacaq bir kəlmələrdir. Deyir ki, ey Xalid ibn Vəlid, sən Allahın qılıncısan, Seyfullah, Allah Rasulü ona belə bir ləqəb vermişdi, Seyfullah, Allahın qılıncı. Və Allah Taala, Allah Rasulü bunu sənə kafirlərə, müşriklərin üzərində qələbə çalmaq üçün bu ismi verib. Çünki sən Allahın qılıncısı. Allahın qılıncı isə döyüşdə sına bilməzdi. Ona görə də Allah Subhanahu Taala sənə nədir? Yəni, bu cür nə ölümü verib yatağda? O istək, o niyyət hər bir insanın içində nədir? Olmalıdır. Müşriklər, ateistlər, bu deistlər dünya üçün yaşayıb ölmək istəyirlər. Amma müsəlman Allahın yolunda ölmək istəyir. Allaha tərəf can atır. Sonra Allah Rasulü sallallahu aleyhi ve sellem bizə şəhidin Allah dərgahında olan dərəcələrini sayır və deyir ki, ilk çıxan damla qanı ilə Allah Taala onun günahlarını bağışlayır. Yəni ilk aldığı yaradan Allah Taala onun günahlarını əff edir. Cənnətdə ona yerini göstərir. Qəbr əzabından qorunmuş olur o insan. Qiyamət gününün qorxusundan əmin olur. İmanın şirinliyini dadır. Hamı dillüt olduğu zaman Allah Taala qiyamət günü onu iman libası ilə geyindirəcək. Sonra deyir ki, 72 huri ilə Allah Taala onu cənnətdə mükafatlandıracaq və qohumlarından, yaxınlarından 70 nəfərə şəfaətçi olacaq. Başqa rəvayətdə gəlib ki, başına elə bir tac qoyulacaq ki, hansı ki, bir daş dünya və onun içərisində olanlardan xeyirli olacaq. Bu, Allah Taalanın şəhidə verdiyi mükafatdır. Bu, dünyada da döyüşüb ölməyənlərin mükafatları var. Dövlət tərəfindən onlar mükafatlandırılırlar. Evlə, başqa bir təminatla. Bu, dünya tərəfindən, amma Allahın mükafatı daha dəhşətdir. Daha böyükdir. Və sonra bir dənə də oxuyaq, birini də oxuyaq, qalanları inşallah qalsın siz gələn dəfəyə. Deməli, yəni xeyirli ölümün əlamətlərindəndir. Bu da, qardaşlarım, insanın, yəni qadının doğuş zamanı, qadının. Doğuş zamanı dünyasının dəyişməsidir. O qadın ki, hansı ki, doğuş zamanı ya özü övladı da bir yerdə dünyasını dəyişirlər, ya özü dünyasını dəyişir, övlad sağ qalır. Allah Rasulü sallallahu aleyhi ve sellemdən bu barədə soruşurlar və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, bilirsiniz ki, doğuş halı, doğum halı ananın öz bətnində uşağı gəlir, çox ağır, ağırlı bir, çətin bir haldır. 9 ay uşağı bətində gəzdirmək. Və Allah Rasulü buyurur ki, qadın hansı ki doğuş zamanı dünyasını dəyişirsə, övladı deyir, onun göbəyindən tutub cənnət aparacaq. Övladı onun göbəyindən tutub cənnət aparacaq. Bu xeyirli ölümün nədir? Əlamətlərindən idi, qardaşlar. İnşallah Allah nəsib edərsə, gələn dərs digərlərinə toxunarıq. Allah subhanətə dua edirəm ki, Allah Allah bizi eşidib faydalanlardan etsin. Bizləri də bu xeyirli ölüm üzərində canımızı alsın. Və hər birimiz, qardaşlarım, çalışmalı ki, Allah Taalanın dinini qoruyaq. Hər birimiz çalışmalı ki, insanları Allahın dininə dəvət edək. Yorulmadan, çəkinmədən, bu yolda geriyə addım atmadan, əksinə, sən haqq yolda olan birisisən, sən nədən çəkinməlisən ki? Sən haqq olan İslamın dəvətçisisən. Bu yolda insanlara, İslama, haqqı yoluna çağırırsan. O,
Deistlər, ateistlər insanları fuhuşa, zinaya, içkiyə, pis-pis əməllərə çağırır. Sən nəyə çağırırsan insanları? İnsanları namaza çağırırsan, içkidən uzaq durmağa, zinadan uzaq durmağa, yad qadına baxmamağa çağırırsan. Sənin onların fərqi budur. Buna görə sən fəxr eləməlisən. Sən sevinməlisən. Sən onların qarşısında o... Bilirsiniz, onların qarşısında necə olmalısan? Yəni, onlar sənin qarşısında zəlil görkəmdə görsənməlidirlər. Ki, onlar heç kimdir. Sən isə Allahın əmrlərini yaşayan, əmrlərini yerinə yetirən birisisən, qardaşım. Allah Taala mömini ucaldıb. Peyğəmbər sallallahu əleyhi və səlləm Kəbəyə baxır, deyir, ey Kəbə, sən nə qədər əzəmətli olsan da, bir mömin Allahın dərgahında səndən də əzəmətlidir. Təsəvvür edirsiniz. Ona görə də Allahın dinini hər biriniz insanlara nə etməlisiniz? Çatdırmalısınız. Gözəl, əxlaq çərçivəsində və gözəl, doğru, düzgün şəkildə insanlara öyrətməli. Ki, insanlar bilsinlər ki, İslam ən gözəl dindir. Ən gözəl insanın bu dünyada da, axirətdə də qurtuluşunun səbəbidir. Və salam. Ondan başqa yol yoxdur qurtulmağa. Allah bizləri bağışlasın, bizləri sabit etsin, bizləri dünyada və axirətdə də möhkəm bir kəlmə olan Lə iləhə illallah kəlməsi ilə sabit qədəm etsin. Subhanak Allahumma, bihamdik, əşhədən əntə əstəğfiruka və ətubu ilə. Kimdən sualları varsa versin. Ver, axı, ver. Bəli. Bu barədə çoxlu rəy var. Bəzilər deyiblər ki, onlar hamısı cənnət əhlidir. Körpə yaşında fərq etməz. Kitab əhli olsun, istəyir müsəlman olsun, fərq etməz. Hamısı deyiblər ki, cənnətdə olacaq İbrahim əleyhissalamın yanında. Hətta bu barədə rəvayətlər var. Bəzilər deyiblər ki, Allah Taala özü imtahan edəcək onları qiyamət günü. Körpə yaşında ölənləri. Necə ki, gəlib hədisdə dəli, soran, qoca və həmçində uşaq, hansı ki, körpə yaşında ölüb. Hansı ki, onlar dəli deyəcək ki, mənim İslamdan xəbərim yox idi. Dəli üçün bu dünyada hökum yox da. Yəni, o qiyamət günü Allah-Allah özü imtihan eləyəcək onları. Və yaxud da qoca hansı ki, dünyasını dəyişirsə, o deyəcək ki, mən yaşlı kişiydim, nə bilim, yaddaşım yox, bir şeyim yox. Onu Allah-Allah ayrıca imtihan eləyəcək. Və yaxud da körpə, uşaq dünyasını dəyişir, o nə bilirdi? O da Allah-Allah ayrıca imtihan eləyəcək. Və yaxud da İslam çatmamış kəslər, yəni İslamdan xəbərləri olmayan insanlar. O Allah-Allah hamısı qiyamət günü özü imtihan edəcək, ədalətinə uyğun olaraq, bəli. Qardaşım, tamam, özünün ifadı. Bəs bu pərəstlər var, məsələn, kitab əhlinin başa düşdü, bəs bu pərəstlərin uşaqları, məsələn... Yox, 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 fərqi yoxdur. Uşaq bir pərəst deyil ki. Fitrətən hamısı müsəlmandır, əlbəttə ki, sonradan onu valideynlər, ya xristiyan edir, ya yaxud edir, ya bir pərəst dediyin kimi. Uşaq doğulur, müsəlman kimi doğulur, hənif doğulur, təmiz doğulur. İnsanlar sonradan onları dəyişirlər. Bəli. Sonra bu dəvət məsələsi var. Dəvətdə məsələsi var, sırf dəvətlilər, bir də var ki, yəni hər birimiz dəvətli, yoxsa kim dəvət eləməyə bacarmırsa, onun üstündə məsuliyyət yoxdur. Yox, dəvəti körləyəcəksənsə eləmə. Dəvəti körləyəcəksənsə eləmə gələn. Ona görə də ki, insan dəvətin qaydalarının, şərtlərini hikmətli olmalıdır. Öyrənməlidir bunlar. Əlbəttə ki. Elə insan var ki, Elə yer var ki, sən heç olu gərdədir, gəlib orada heç dəvət etməməlisən. Yəni, bu tarix boyu olub bunlar hamısı, görmüşük, bilirik. Əksinə, sən orada eləsən dəvəti körləyə bilərsən. Ona görə də hər şeyin öz yeri var, ümumiyyə, hikmətdə olmaq lazımdır. Hər bir şeyi öz yerinə qoymaq lazımdır, hikmət budur. Amin, bəli. Sualım var? Yoxdur. Yaxşı qardaşlar, Allah sizdən razı olsun. İnşallah görüşərik. Salamu aleykum, Allah bərəkət.